Biz bunu təqdim edə bilərik mi? Mən çox xahiş edirəm. Göstərmə hələ onu. Məsum əlim, gəlin bura. Əsəri gətir, hələ göstərmə. Mən çox xahiş edirəm. Sən yaratmısan ha. Elə onunla qarışıq gətir, əlbəttə. Biz onu Məsum müəllimə hədiyə verəcəyik. Qoy bura, tamaşaçılar da görsün və özün təqdim et çəkdiyin əsərin qəhrəmanını. Mən mikrofon təqdim edim balaca dostumuza, qardaşımıza. Buyur, əzim. Buyur, Murad. Götür. Sözün yoxdur. Yəni... İfadə vasitə müxtəlif növləri var. Biz rəssamlar rəsm vasitəsilə ifadə edirik özümüzü. Mən də bugün bu şans yarandı. Ona görə də təşəkkür edirəm ki, bu şans yaratdınız. Yəni, mən karandaşını ifadə elədim, sözlərə ehtiyac yoxdur. Adi bir karandaşla, bir qələminlə onu ifadə etdim. Necə gözəl yaradı, Məsum əlim. Valla, mən söz tapıram deməyə. Sanki eyni deyil. Bu bizim şəhədimiz İsrafil İbrahimovun. Qardaşınız oğlu, İsrafil İbrahimov. Neçənci ildə harada döyüşdü və harada həlak oldu? 23 yaşında, o xüsusi təyinatlı idi. O 30 gün düşmənin arxasında. Təsəvvürün ki, ordu Füzulidorunda bulaçındaydı. Yəni, o qədər, o yüzlərlə bizim şəhidimizin qanını almış bir iqid idi. Mən sizə deyim ki, Elçingil yaxşı tanıyırdı. Əvvəl Tara getdi. Sonra dedi, yox, mən idmanı istəyirəm. Sonra... Hətta yığmaya qədər getdi, güləşdə oldu. Sonra dedi, yox, mən hərbini istəyirəm. Onun atası qazi idi. Atası Zülfüqar. Mənim üç qardaşım qazidir. O, onların Xocalı xatirəsi ilə, o Şuşa döyüşlərinin xatirəsi ilə böyümüşdü və könüllü də getdi. 30 gün döyüşdü və sonda Laçın ərazisində Münamiyyot qəlpəsindən o şəhidli zirvəsindən yüksəldi və şəhidli zirvəsindən bir gün qabaqda hamımıza zəng elədi. Və biz onun toyunu hazırlaşdıq, toyun eləmək. 23 yaşı vardı və mən ona axırda dedim ki, özümü qoru, az qalıb müharibənin bitməsinə. O güldü və dedi ki, əmi, biz vətəni qoruyuruq, özümüzü qorumuruq. Və mən bir anlıq dedim ki, bu uşaq nə vaxt böyüdü belə, nə vaxt müdürükləşdi belə. Müharibə onu yetişdirdi. Yəni o ipə sapa yatmayan, belə çərçivələrə sığmayan bir uşaq idi. Sanki özün hazırlayırdı o şəhid olmağa. O elə bir ki, onun üçün yaranmışdı. Və mən bu... Murad da balamızın adı. Təşəkkür edirəm. Allah qorusun. Eyni də həm bu şəkil monitordakı şəkildən. Elə orada bir o döyüş vaxtı onu komandir çəkmişdi onu. Sanki, baxın, canlıdır. Mən təşəkkür edirəm. Allah səni qorusun. Bax, belə gənclərlə biz fəxr edirik ki, bax, belə gənclərimiz getdi, Qarabağımızı aldı. Çox gözəldir. İsrafilin timsalında mən bütün şəhidlərin ruhu qarşısında baş əyirəm. Biz sizə təşəkkür edirik. Murad, çox sağ ol əzizim. Bəlkə nəsə ürəyində sözün qalıbsa, buyur, hamı eşidir səni. Bunu biz Məsum müəllimə hədiyə edəcəyik. Və onun valideynlərinin də çox razı qaldılar yəqin ki, mən onu onlara hədiyə edəcəm. Onun çünki evində bir muzeyi var. Nə gözəl. Muraddan hədiyə. Və onu mən o, elə Muradın adından o muzeyə qoyacaq biz evdə, onun çərçivədə inşallah ki. Murad, yazarsan burada adını, soyadını, tarixi də yazarsan. Müharibə zamanı biz rəssam yoldaşlarımı işdə biz çox təsir altındaydı. İlk dəfə xatırlam, Cəbrəli Dövləzadənin qəhrəm olmağa xəbər gəlmişdi. Mən də gecə yatmayıb rəsmi bitirmişdim. Ondan sonra da bir çox şəhidlərimiz, qəhrəmanlarımız Süleyman Qarayev, Sindiyev Elməddin və digərlərini, onlarla partiyyətdən çəkib ailələrlə görüşmə şansımız oldu. Yəni, biz də bacardığımız qədər belə ifadə edirik özümüzü və mən də minnətdaram ki, bir daha bugün mənə bu şans tanıdı. Mənim üçün şok oldu bu, həqiqətən. Şok oldu, hə. Mən dedim sizə. Elə bax, bu ərəfədə, bax, bu günlərdə, bu Qarabağdakı bütün suverenliyimizi bərpa elədik. Bu, artıq bayrağımız Xocabənddədir, Xocalıda. Xocalıda. Xocalı bizim, bilirsiniz də, yaralı yerimizdir ki, Xocalı xüsus olaraq da, oradakı bizim o şəhidlərimiz var. Məhz orada bayrağımızın ucalmağı bizi bir daha qururlandırdı. Yenə deyirəm, bax, bu iqid şəhidlərin sayəsində. Murad, çox sağ ol. Mən minnətdarım. Mən sənin valideynlərinə təşəkkür edirəm ki, bax, sənə kimi belə bir övlad böyüdürlər ki, bax, bugün vətənpərvər. Məsələn, bəzən deyirlər, indiki gənclik kosmopolitdir, ay, nə bilim, filandır. Amma o gənclik bizim vətənimizi qurtardı. Bu gənclik bizim vətənimizi qutardı. Düzdür. Allah qorusun hər birin. Çox sağ olun. Onlar bizim gələcəyimizdir. Mən çox təşəkkür edirəm sənə. Mən sizə təşəkkür edirəm. Borcumuzdur. O nə deməkdir? Mən Xəzər ailəsinə, Murad müəllimə ki, bugünlər mənim üçün belə bir
şok yaşadınız. Ve ben de aslında özüm de şok geçirdim. Aslında bilmirdim. Bilirdim ki Məhsun müəllimin sürpriz olmalıydı. Ben buna göre bizim Xəzər axşamı heyetine kenarda ki bak burada yoktular. Hiçbiriniz tanımırsınız ama bir gün onların özlerini bu verilişe davet edeceğim. Ki ne kadar zahmet çekiler. Mende ne var verilişi apardım çıktım gittim eve. Ama seher gelende her şeyi hazır vaziyette görürüm. Texniki heyet tutmuş redaktora kadar, redaktorlarımıza, səs rejissorumuza göre çok sağ olun. Her birinizde, başta elbette Könül xanım olmaqla çok sevdiğim bir xanım. Biz ona hediye edeceğim. Murat, elini sıxım. Çok sağ olun. Allah sənə ömür versin. Allah korusun. Çok sağ olun.